Həyat gözəldir. Onu maraqlı edən insanlardır. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Dəyərli izləyicilərimiz, xoş gördük sizi İctimai Televiziyasının efirində. Sağlam yaşamağa xoş gəldiniz. Bugün də hər zaman olduğu kimi bir saat müsaitiniz davam olunacaq. Sizinlə mən aparıcınız Xədicə Sənan qızıyam. Ümidvaram ki, bugünkü proqramımız da çox maraqlı olacaq. Çünki dünən artıq anons etmişdim. Amma dünənki proqramımızı izləməyən izləyicilərimiz üçün yenidən anonslarımızı izləmək təklif edirəm ki, xəbərdar olasınız ki, biz yaxın bir saat ərzində nələrdən danışacaq və proqramımızın bugünkü qonağı kimdir. Eyni zamanda unutmayın ki, proqramımız canlı yayımlanır. Bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəmizi bir daha nəzərinizə çatdıracağım. 404-11-79 zənglərinizi gözləyəcəm. İndi isə anonsları izləyək. Daha sonra isə qonağımı təqdim edəcəm. Buyurun. Sağlam yaşamağın bu dəfəki qonağı cərrah mama ginekoloq İlahə Qulyev olacaq. Qadınlarda orqan sallanması və qeyri-iradi silik qaçırtmanın müalicəsindən bəhs edəcəyik. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Əlbəttə, bəlli bir yaşdan sonra hər bir qadını yəqin ki, narahat edən məsələlərdən birini müzakirə edəcək. Odur ki, dəyərli qadınlarımız, əgər bu məsələ ilə bağlı şikayətləriniz varsa, bizə zəng edə bilərsiniz. Çünki çox dəyərli həkimimiz bugün bizimlə olacaq. Artıq bizimlədir, studiyamızdadır. Onu təqdim etməyə istəyirəm sizə. Orqan sallanması və kiçik sidik qaçırmanın müalicəsi üzrə Fransada ixtisaslaşmış, eləcə də uzun illər Fransada çalışmış ginekoloq, estetik cərrah İlahə Qulyevadır. Xoş gəldiniz İlahə xanım. Necəsiz? Yaxşı Xəcə xanım, siz necəsiz? Mən də yaxşıyam. Sizi gördüm, lap yaxşı oldum. Keçən dəfəki verilişimiz həqiqətən də çox maraqlı oldu. Kifayət qədər zənglərimiz oldu. Çünki bugün hər halda təqdimat biraz daha yığcam oldu. Hər halda bizim dəyərli izləyicilərimiz, sizin pasiyentləriniz sizi görərkən hər mən tanıyacaq. Çünki həqiqətən də bu sahədə çox böyük işlər görmüşsünüz və uzun illər Fransada təhsil almışsınız, çalışmışsınız və bugün bizimlə bərabərsiz. Sağ olun ki, vətənə döndünüz. Çünki bizə həqiqətən də yüksək, ixtisaslı, peşəkar həkimləri hər zaman ehtiyacı var. Odur ki, dəyərli xanımlar, bugünkü proqramımızı diqqətlə izləyin. Bir də sizin dilinizdən eşitək. Yaxın bir saat ərzində konkret olaraq nələrdən danışacağıq? Bugün Azərbaycanda, həmçində bütün dünyada aktual olan bir mövzudur. Belə ki, hər 10 xanımdan 6-sında, 7-sində rast gəldiyimiz, şikayətlərini duyduğumuz bir patologiya, kiçik çanaq orqanlarının, yəni qadınlarda kiçik çanaq orqanlarının sallanması, uşaqlıq sallanması, sidik kisəsi sallanması, düz bağırsaq sallanması və paralel olaraq qeyri-iradi sidik qaçırtma problemlərindən ətraflı bəhs edəcəyik. Gözəl, əslində çox aktual bir məsələdir. Və burada bir nüans var, onu xüsusilə qeyd etməyə istəyirəm. Bir çox xanımlar düşünür ki, bəlli bir yaşdan sonra və yaxud da ki, kilo aldıqdan sonra, eləcə də bir neçə dünyaya övlad gətiriblərsə, bundan sonra sırf bu məsələlər gündəmə gələ bilər. Yoxsa sırf, belə deyək də, qazanılmış problemlərdir, irsi olaraq ötürülən problemlərdir mi? Çox gözəl vuruladınız burada. Bəli, bizdə əsasən xanımlar düşünürlər ki, bu ancaq çox sayda doğumlardan sonra, iri çəkili uşaqların doğulduqdan sonra ağır fiziki işlə, yüklə məruz qalan bir xanımlarda baş verən bir patologiyalardır. Ailə qurmamış subay xanımlarda bu baş verə bilməz. Amma bu heç də belə deyil. İndi qarşıda daha ətraflı bir məlumat verəcəm. Bu həm uşaq dünyaya gətirmiş xanımlarda,
Amma uşaq dünyaya gətirməmiş subay xanımlarda belə baş verə bilər. Aha. Bu əsasən çanaq dibi əzələlərinin bu bağların zəifləməsi ilə bağlıdır. Bəli, bəli, çanaq dibi əzələlərinin birləşdirici toxumanın və bağların zəifləməsi ilə əlaqədardır. Bəzi xəstəliklər var ki, anadan gəlmə olaraq insanlarda, qadınlarda bu birləşdirici toxumanın tonusu az olur, elastikliyi tonusu az olur. Yəni hətta elə xanımlar var ki, ailə qurmayıb, uşaq dünyaya gətirməyib, heç də ağır fiziki işə yükə məruz qalmayıb. Amma hətta elə xanımlar da var ki, onlarda sallanmanı biz rastlaşırıq. Düzdür, rast gəlmə tezliyi bu xanımlarda daha azdır, daha az risk qrupuna aiddirlər. Amma yenə də rast gəlinir. Yəni, sırf uşaq dünyaya gətirməklə, yəni, kiçik çanaq... Bir də kilo ilə da bəzən əlaqələndirirlər ki, artıq çəki olduğu halda bəli. Bu problemlə... Özləşmək olur, amma əslində bunların hər birində bir həqiqət var. Bəli, əlbəttə ki, bir fon var. Çünki əlbəttə çəki artımı bizdə bir qədər bəzən görürsük ki, marifli deyillər. Bir aya 7 kilo, 10 kilo belə çəki atmaq istəyən xanımlar var. Yəni, bu çəki azaltmaq da öz qaydasında getməlidir. Yəni, normada 5-6 kiloya qədər ay ərzində maksimal çəki itirimi normal sayılır. Yəni, ondan artıq sürətli formada çəki itirimi olarsa, burada birləşdirici toxumanın zədələnməsi baş verə bilir. Bax, bəli. Bu məsələyə toxunmamışıq. Bəli, bəli, birləşdirici toxuma zədələnmələri baş verə bilir ki, sonradan bu sallanmalara gətirib çıxara bilir. Kiçik çanaq orqanlarının sallanmasından danışırıq, sidik qaçırmalardan danışırıq, dəyərli xanımlar. Bildiyimiz kimi bu problemin hər birimizin başına gələ bilər və yaxud da ki, bəlkə də yaşayırıq bu problemi. Bəttə, bilirsiniz necə, bir çox xanımlar həqiqətən də bu problemlə yaşayırlar və gizli saxlayırlar. Sanki artıq bəlli bir yaşa gəldim, bu yəqin ki, fizioloji qadının quruluşu ilə bağlıdır, bu qədər dünyaya övlad gətirdim, artıq taliyyimlə barışmalıyam ki, bu söhbətlərə artıq son qoyulmalıdır. Çünki təcrübəli həkimimiz bizimlə bərabərdir və belə deyək də, bu şikayətlər varsa, əslində qalsa bilirəm ki, bir girişdə bir neçəsini həmən müdaxilə edib aradan qaldırmaq olar bu simptomları, elə deyilmi? Elədir, Xəcrə xan. Ümumiyyətlə, onu demək istəyirəm ki, qadınlarda uroginekoloji zona, yəni aralıq nahiyəsidir. Burada sırf bir orqan kimi, müstəqil orqanlar kimi təsəvvür edə bilmərik. Belə ki, qadınlarda aralıq nahiyə, uroginekoloji sahə burada 3 müxtəlif mərtəbədən ibarətdir və vəhdət təşkil edən, yəni vəhdət təşkil edən kompleks orqanlar sistemindən ibarətdir. Bura uşaqlıq və uşaqlıq yolu, sidik kisəsi və sidik çıxarıcı kanal və düz bağırsaq aiddir. Bu orqanlar qonşu divarları eynidir. Yəni, uşaqlıq yolunun ön divarı sidik kisəsinin arxa divarı sayılır. Uşaqlıq yolunun arxa divarı düz bağırsağın ön divarı sayılır. Yəni, bunlar divar olaraq birləşmiş, yəni qonşu orqanlardır. Qonşu orqanlar olduğu üçün doğrudur. Bu orqanlardan birində bir patologiya baş verirsə, digərində də 100% yansıyır, yəni təsirsiz ötüşmür. Ona görə burada izolə olunmuş bir patologiya uşaqlıq sallanması, izolə olunmuş bir sidik kisəsi sallanması və ya düz bağırsaq sallanması kimi baxmamız düzgün olmaz. Çox nadir hallarda ola bilən bir patologiyada izolə olunmuş bir hansısa bir orqanın sallanması. Amma 90% hallarda bu müştərək gedir. Yəni, bu 3 orqanın, 3 mərtəbənin bu və digər şəkildə müxtəlif dərəcədə sallanmalarını rastlayırıq. Bir daha qeyd eləyəcəm. Biz bugün kiçik çanaq orqanlarının sallanmasından danışırıq, dəyərli xanımlar. Düşünürəm ki, vacib bir məsələ ətrafında danışırıq və artıq utanmağa, bu mövzudan yayınmağa son deyək və bir-birimizə yardımcı olaq. Hər halda bu simptomların hansısa sizdə varsa diqqətlə izləyin və görək bunun qarşısını necə almaq olar. Həmən mi əməliyyat müdaxilə olunmalıdır, yoxsa yəqin ki, bir müalicə taktikası olunmalıdır mı? Bəli, əlbəttə. Yəni, burada bir şey demək istərdim ki, bu uşaq orqan sallanmasının dərəcəsindən asılıdır və risk qrupu daşıyan xanımlar vardır. Hansılardır onları sallayır? İlk öncə risk qrupunu daşıyan xanımları demək istərdim ki, və ondan sonra profilaktik nə etməliyik ki, bizdə orqan sallanması baş verməsin, ona keçid almaq istərdim. Buyurun. Risk qrupu əlbəttə birinci ən əsas, belə deyək, böyük bir hissəni mamalıq ginekoloji anamnez tutur. Yəni, ginekoloji anamnezi qadınlarda doğumların sayı, doğum olub, olmayıb, çox sayılı mı doğumlar olub, iri çəkili mi döl dünyaya gətirib, uşaq dünyaya gətirib, travmatik doğuşlara məruz qalmış,
doğum zamanı doğumu asanlaşdırmaq üçün bir kəsiklər aparılır ki, ona epizotomiya deyirik biz. Yəni, o epizotomiyaların və yaxud da doğum əsnasında baş verən travmaların, cırıqların düzgün bərpa edilməməsi zamanı çanaq dibi boşalır. Və bu tip pasientlər, hamilələr, doğum keçirən qadınlar risk qrupuna aiddir. Amma burada təkcə doğumu biz vurğulamalı deyilik. Həmçinin qadının hormonal bir vəziyyəti, yəni klimaksa keçmə yaşı, klimaksın başlama yaşı da çox böyük önəm daşıyır. Belə ki, normalda bizim Qafqaz zonasında deyirik 47-50 yaş arasında qadınlar normal halda klimaksa girirlər. Əlbəttə, bu 54-ə qədər də davam edə bilər, amma daha erkən də ola bilər. Amma hanım nə qədər erkən klimaksa menopauzaya giribsə, yəni aybaşdan kəsilibsə, o qadınlar daha tez risk qrupuna aiddir. Çünki estrogen, yəni qadın hormonların bədəndə artıq yaranması, ifrazı daha tez aradan qalxmış olur, azalmış olur. Yeri gəlmişkən, madam ki, biz bu mövzuya toxunduq, süni şəkildə menstrual siklinin uzatmasının siz tərəfdarı mısınız? Mən xeyr, tərəfdarı deyiləm bir mənalı şəkildə. Çünki insan orqanizmdə nə yaradılıb, hansı formada yaradılıb, bu Allah Teala tərəfindən yaradılıb və kodlaşdırılıbdır. Hər bir xanımın aybaşının bir davam etmə sürəsi var, bir yaşa qədər. Və ondan sonra artıq klimaksa girmə bir fizioloji prosesdir. Yəni, o fizioloji proseslərin biz qarşısını almamalıyıq. Sadəcə olaraq, o fizioloji proseslərin vaxtından erkən baş veribsə və ya orqanizmdə başqa bir dəyişiklər varsa, o fəsadların qarşısını alacaq bir köməklər etməliyik. Çünki o bizim qoruyucu mələyimizdir, belə deyək, biz qadınların. Amma heç olmasa kənardan bir həp şəklində müəyyən qarmonları qəbul etməliyik mi? Əlbəttə. Burada yenə də xanımın hansı yaş dönəmində klimaksa girdiyi vacib məsələdir. Son dönəmlər çox izləyirik. Qidalardandımı, yoxsa stres faktordandımı və s. Yəni, yediklərimizdən, içdiklərimizdən erkən menopauza, erkən klimaksa girmə, yəni çox cavan yaşda, hətta 26 yaşında belə pasientim olub ki, yəni erkən həqiqi, erkən menopauzaya girmiş xanımdır. Yəni, 32 yaşda rastımıza çıxıb, 35 yaşda rastımıza çıxıb ki... Hər halda sizin təcrübəniz çoxdur bu işdə. Sizin düşüncənizə görə burada əsas faktor nədir? Qidadımı, ekologiyadımı, stres faktorudur, yoxsa irsi olaraq oturur? Burada əsas əlbəttə ki, hər bir xanımın anasının bətnində olduğu dönəmdə, yəni özünün döl olan dönəmində, ana bətnində olduqda, hər bir kəsdə follikulların sayı var, rezerv var. Follikulyar rezerv biz buna deyirik. Bu, hər kəsdə individualdır. Normalda, əgər ana bətnində 5-6 aylıq qız körpə, qız uşağının dölün, döldə 5 milyona yaxın əgər follikul varsa, bu artıq anadan olanda 1 milyona düşür. Və hər ay, hər ay bu follikulların sayı azalır. O, südün qaymağı necə gedərsə, bu da yumurtalıqda bu rezerv hər ay, hər ay azalır. Və ona görə biz deyirik ki, doğrudan da bir reproduktiv yaş dövrü var, çoxalma yaş dövrü var, övlad dünyaya gətirmə, hamilə qalma bir dönəmi var. O dönəmdən əlverişli istifadə etmək lazımdır. 35 yaşdan yuxarı artıq bu fertillik get-gedə düşür. Yeri gəlmişkən, 35 yaşından sonra yenə də mi bu qayda ilə davam edir? Hər ayda mı azalır? Yoxsa gün bə gün, saat bə saat azalır? Əlbəttə, gün bə gün, saat bə saat azalır və bir ayın axırında artıq görür ki, bu rezerv azalır. Və artıq bu follikulyar rezerv minə düşəndə bu kritik sayılır. Yəni, mindən aşağı artıq menopauzaya girmək zamanı deməkdir. Bəli, menopauzaya girmək zamanıdır. Bu isə, bəli, ona görə 38-dən yuxarı fertillik daha azdır, 42-dən yuxarı çox aşağı sayılır. Yəni, ondan sonra əlbəttə ki, rezerv var, follikullar biz tapa bilirik. Yəni, süni mayalama prosedurlarında da bəli, üzə çıxara bilirik. Amma bəzə keyfiyyətsiz follikullar olur. Yəni, içində yumurta hücərəsi olmayan follikullar olur. Yəni, hər follikulun içində yumurta hücərə olmaz. Yəni, rezerv azaldıqca boş, yəni içində hücərəsi olmayan follikullar üzə çıxır. Ay, mükəmməl izah etdi, Silahə xanım. Təşəkkürümü bildirirəm, həqiqətən, çünki buna ehtiyacımız var. Bəli, və erkən menopauza girən xanımlarda nə baş verir? Yəni, yumurtalıqlar sönür, yumurtalıqlar ölməyə başlayır, estrogenlər bədəndə azalır və qadınlarda birləşdirici toxuma, əzələ, bağ sistemini tonus da saxlayan sırf estrogenlərdir. Və bu estrogenlər məhv olduqdan sonra təbii ki, menopauzaya girmiş xanımlar da ona görə sallanma prosesi daha çox, yəni sallanma daha çox rast gəlinir. Çünki artıq vaxtından öncə artıq əzələlər, bağ sistemi
boşalmış olur. Belə xanımlara əlbəttə ki, substitutiv terapiya deyirik biz, əvəzləyici hormonal terapiya təyin etmək məsləhətdir. Təxminən nə qədər bax bu hormonal terapiyanı qəbul etməlidirlər? O yaşa bağlıdır, hansı yaşda erkən klimaksa giribdir. Amma hardasa 47, 48, 50, yəni normal kəsiləcək dönəmə qədər, o yaş dönəminə qədər biz onu təyin edirik. Əlbəttə ki, nəzarət altında əks göstərişlər yoxdursa, 6 aydan bir təqiblər aparılaraq, müəyyən analizlər aparılaraq, bəzən xanımlar çox müraciət edirlər ki, doktor, telefonda bizə bir müalicə yazın və yaxud da sosial setlərdə, yəni dedikdə ki, bunu müayinəsiz etmək olmaz, bəzən düz anlamırlar. Çox razıyam sizə. Necə həkimsiz ki, bizə kömək etmirsiniz siz. Yəni, mən həmişə çalışıram, onları başa salam ki, bunlar sadə preparatlar deyil, bunların əks göstərişləri var, əlavə təsirləri var. Mütləq xanım müayinədən keçməlidir. Bəzi analiz, laborator analizlər və ginekoloji müayinə, ultrasəs müayinəsi var ki, onları aparmadan biz bu dərmaları yaza bilmərik və təqibsiz də əlbəttə ki, ötüşə bilmərik. 6 aydan bir mütləq təqib olunmalı. Ümumiyyətlə, hər bir qadın düşünürəm ki, yəni, sağlam qadından söhbət gedirsə, ildə bir dəfə də ginekoloji müayinədən keçməlidir. Bu şərtdir. Bəli. Əlbəttə, rahatsızlıq olduğumuz anlar da var. Onu artıq həkim bizi tənzimləyir və yönəldir ki, tutaq ki, hansı ayda və hansı vaxtda biz gedib müayinədən keçməliyik. Bu çox önəmlidir. Əziz xanımlar bizim üçün, çünki nə qədər ki, sağlam yaşamaqdan danışırıq, sağlamlıq da birinci ailədə bizdən başlanır, daha sonra bizim çevrəmizdə. Ən əsas profilaktikadır. Yəni, müalicədən önəmli profilaktikadır. Yəni, profilaktikasını biz vaxtında görəriksə, müalicəyə heç ehtiyac qalmaz. Və bu ginekoloji xəstəliklər o qədər geniş yayılıb ki, əvvəllər ildə bir dəfə deyirdiksə, artıq indiki protokollara, müasir protokollarda 6 aydan bir məsləhət. Yəni, bu fərdi də əslində. Bəli, 6 aydan bir mütləq həkim, pasient ginekologun müayinəsindən keçməlidir. Heç bir problemi olmasa belə. Doğrudur və çox maraqlıdır ki, bu qədər məlumat toplayırıq, bu qədər danışılır bu mövzular ətrafında. Əlbəttə ki, bugün Azərbaycan qanununu düşünürəm ki, çox biliklidir bu sahələ bağlı və yetərincə tibbi maarifləndirici proqramlar var, sosial şəbəkələrdə var. Elə özümüz yetirik. Çünki gün ərzində dostlarımızla, rəfiqələrimizlə danışdıqda təbii ki, öz problemlərimizlə bölüşürük və kiçik çanaq orqanlarının sallanması yetərincə aktual məsələlərdən biridir. Amma yenə də şanslıyıq, çünki bunun qarşısını almaq mümkündür. Əlbəttə, bayaq dəyərli İlahə xanım söylədiyi kimi, mərhələsindən asılı olaraq ona yanaşma prinsip də fərqli olur. Düşünürəm ki, həmən birinci mərhələdə artıq əməliyyat tətbiq olunmur ki, bəlli bir zamanda, müayinədən sonra yəqin ki, onun xüsusi bir yöntəmi var, elə deyilmi? Mən bir şey, bir hissəni çatdırmaq istərdim dəyərli izləyicilərimizə. Əlbəttə ki, bunun qarşısını nə cür ala bilərik? İlk növbədə bunu demək istərdim. Xüsusən risk qrupu daşıyan xanımlarda, iri çəkili uşaq dünyaya gətirmiş xanımlarda, ağır doğuşu keçmiş xanımlarda, doğuşun ikinci dönəmi deyirik, güc vermə dönəmi daha çox keçmiş bir xanımlarda. Və əlbəttə ki, bu xanımlar onsuz da sonra ağır fiziki işə yükə məruz qalırlar. Yəni, bir 3 kilo, ortalama 3 kilo doğulmuş bir uşaq, yəni qucaq dövründən düşənə qədər bir 10 kiloya qədər çəksə arta bilir. Yəni, məcbur olaraq onsuz da anılar. Yeri gəlmişkən doğrudur. Burada sırf doğuşun özü deyildir. Doğuşdan sonraki dönəm məqamlar da çox var. Vacibdir. Doğrudur. Südəmə uşağı yəni saxlamaq, o özü də bir ağır bir yəni, yükdür bir qadın üçün. Yəni, kim desə də belə köməyim var, amma bir çox ana olaraq. Sizə. Bu uşaqları qucaqlarına alırlar bir yaş, yaş yarımına qədər. Bu qədər önəmli bir məsələyə toxundunuz ki, bu yaxınlardan elə çox yaxın bir insanım. Hardasa 25-26 yaşlarında 3 kilo civarında bir körpə dünyaya gətirdi. Çox şükür ki, sağlamdır. Və yəni, yaşca çox gəncdir və təbii ki, biz bölüşürük. Ki, necə keçdi hamiləlik, şükür Allah, hər şey yaxşı oldu, qaydasında oldu, həkimlərin dediyi kimi. Hər bir şeyi nəzarət edərək dünyaya körpəsini gətirdi. Amma söylədi ki, təbii ki, qadın dünyaya övlad gətirdikdən sonra onun orqanizmi tamamilə dəyişir. Həyata baxışı dəyişir və sırf bugünkü mövzu ilə bağlı söylüyor ki, yəni gənc olmama baxmayaraq, təbii ki, təbii doğuşdan söhbət gedir. Və dedi ki, əlbəttə ki, bəzən olur ki, sidik qaçırmalarım da olur. Yəqin ki, kiçik çanaq orqanlarının müəyyən sallanmalar da var, yaşının gənc olmasına baxmayaraq. Bax, bunun tam zamanında bunun üzərinə düşüb, bunu artıq həlli yolunu tapmaq lazımdır. Yeri gəlmişkən, bayaq dediniz ki, yəni, orqanizmdə bu bağların zəifləməsindən irəli gələn bir problemi, elə deyilmi? Bəli, bəli, bəli. Bunu tutaq ki,
cərrahi müdaxilə olmadan biz onu bərpa edə bilərikmi? Hansısa bir idman hərəkətləri ilə və yaxud da... Mən ona gətirib çıxartmaq istəyirdim ki, istər qadınlarda hamiləlik və zahlıq dönəmdə sidik qaçırtma olsun, istər də orqan sallanmasının profilaktikası olsun, doğumdan sonra mütləq şəkildə Kegel egzersizləri dediyimiz bir idman növləri var ki, bu çanaq dibi əzələlərini bərkidən, tonusunu artıran egzersizlərdir. Xanımlara mütləq onu 15-20 seans olaraq aparılması məsləhət görürəm. Hətta bir məlumat da vermək istərdim ki, hətta Avropada, mən işlədiyim mərkəzi də Fransada Qadın Ana Uşaq Mərkəzi Xəstəxanasında, Lyon şəhərində, hansı ki, uzun illər orada çalışmışam, orada hətta ştat olaraq kineziterapevtlər var idi. Hər doğum şöbəsində kineziterapevtlər işləyir ki, onlar sırf doğumdan sonra xanımlara bu Kegel egzersizlərini düzgün formada nə cür aparmaq lazımdır. Onları, yəni onların işi, onların funksiyası ondan ibarətdir. Yəni hər halda bu problemin qarşısını almaq üçün çox gözəl bir yanaşma. 15-20 seans Kegel egzersizləri elətdirirdilər və xəstəxanada yatan müddətdə, stasionarda yatan müddətdə 2-3 seans onlara izah edirdilər, öyrədirdilər. Onların nəzarəti altında xanımlar bu idmanları, yəni Kegel egzersizlərini aparırdı və sonra ev şəraitində aparırdılar. Kimdə ki, alınmırdı, onlar artıq evə də dəvət olunurdu, evdə də kömək edirdilər. Bunlar çanaq dibi əzələlərini bərkidən... Sanki işlədirlər. Bəli, bəli, tonusu necə ki, biz pres əzələlərimizi yığırıq, elə də çanaq dibi əzələlərimizi. Və xanım, yaxşı olmazdı mı hamiləlik dövründə bax bu egzersizləri etsək? Yoxsa bu ehtiyac yoxdur o dövrəndə? Ümumiyyətlə, çanaq dibi əzələlərinin bərkidilməsi həm kişilərdə, həm xanımlarda. Haşidən kənara çıxmaq istəmirəm kişilərə çox, amma bir həkim olaraq kişilərdə də çox böyük əhəmiyyəti var, önəmi var prostat və problemlərində. Amma onlar da fərqlidir, hər halda. Bəli, onlar da fərqlidir əlbət ki. Amma qadınlarda da hər bir dönəmdə bu egzersizləri edə bilərlər. Burada çətin bir şey yoxdur və qısaca olaraq deyə bilərdim ki, bu sidiyə getmə aktı zamanı sidiyini saxlayaraq, tutaraq, saxlama, hansı tipdə aparılırsa, yəni əzəllərini yığaraq, o bu şəkildə aparırsa çanaq dibi əzəlləri artıq möhkəmləməyə başlayır. Hətta bunu verilişdən sonra internetdə də yazsalar, yəqin ki, çıxacaq, elə deyilmi? Bəli, bəli, ki, egzersizləri vurulur. Bu haqda məlumatı əldə eləyə bilərsiniz, dəyərli xanımlar. Biz bugün kiçik çanaq orqanlarının sallanmasını və sidik qaçırmalardan danışırıq. Çox maraqlı və önəmli bir mövzu da düşünürəm və ən əsası çox dəyərli bir qonağım var. Bayaq da qeyd etmişdim, məmuniyyətlə bir daha onu sizə təqdim etmək istərdim. Orqan sallanması sidik qaçırmanın müalicəsi üzrə Fransada ixtisaslaşmış və uzun illər Fransada çalışmış ginekoloq, estetik cərrah İlahə Quliyevadır. Onun məsləhətlərinə həqiqətən də ehtiyacımız var və ən önəmlisi bu problem varsa bunun həlli yolu da var. Mənim üçün ən vacib olan məsələlərdən budur. Çünki hər bir qadını sağlığı ilə bağlı hər hansı bir məsələ ilə rahat edirsə və onun çox təəssüf ki, bəzən artıq geç mərhələdə gəlmişsiniz, biz sizə yardımcı ola bilmərik. Bu sözü heç bir zaman eşitmək istəməzdim. Odur ki, suallarınız varsa, yeri gəlmişkin bizimlə əlaqə saxlaya bilərsiniz. 404-11-79 əlaqə nömrəmiz. Bizim İlahə xanımla bir sücretimiz var. Onu izləyək, daha sonra isə söhbətimizi davam etdirəcəyik. Dəyərli izləyicilərimiz, qısa aradan sonra bərabərliyimiz davam olunur. Bu dəqiqdən etibarən biz izləyirsinizsə, xoş gəldiniz. Biz bugün
özümüzə aid olan məsələləri çözməyə çalışırıq. Kiçik çanaq orqanlarının sallanmasından İlahə xanım bizimlə bərabərdir. Yeri gəlmişkən onunla əlaqə saxlamaq istəsəz, ekranda gördüyünüz ünvana və əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Belə, mən istərdim ki, indicə bizə qoşulan izləyicilərimiz üçün bəlkə də qaçırdılar bizim önəmli məsələlər haqqında danışdığımızı. Kiçik çanaq orqanlarının başlıca simptomlarını və risk faktorları haqqında danışaq, ondan sonra artıq keçək müalicəsinə və əlbəttə ki, əməliyyatlarına. Kiçik çanaq orqanlarının, yəni uşaqlıq, sidik kisəsi və düz bağırsaq sallanmalarından söhbət gedir. Bayaq, əlbəttə sadaladıq iri çəkili dölün dünyaya gəlməsi, ağır doğumların, travmatik doğuşların, epizotomiyaların düzgün bərpa edilməməsi zamanı. Amma sırf bununla bitmir əlbəttə. Piylənməsi olan xəstələr, yəni obez xəstələr, yəni artıq çəkili xanımlar, tabagizmlə, yəni siqaret çəkmədən istifadə edən xanımlar. Çox maraqlıdır siqaretin. Bəli, bunlar birbaşa birləşdirici toxumaya təsir edən ən önəmli faktorlardan biridir. Düzdür, bizdə o qədər də istifadə olunmur bizim zonada. Amma ki, Avropada, Fransada xanımlar kişilərdən daha çox istifadə edir. Bəli. Məncə, biz artıq geri qalmırıq, çox təəssüf ki. Yəni, bütün dünya artıq siqaretdə yox dediyi halda, bəli, çox təəssüf ki, bizə bəli, istifadə olunur və bu da birbaşa birləşdirici toxumaya təsir edir, tonusdan salır. Və daimi qarın daxili təzik yüksək olan xanımlar, yəni xroniki qəbizlikdən əziyyət çəkən xanımlar, xroniki öskürək, bronxial asma, yəni xəstəsi olan xanımlar, bu xanımlar daha çox risk qrupuna aiddir. Yəni daimi olaraq qarın daxili təzyiq artdığına görə, öskürdüyünə görə, qəbizlik halları yaşadığına görə bu xanımlarda həm orqan sallanması, həmçinin də sidik qaçınma halları daha çox baş verir. Bunu deməkdə məqsəd nədən ibarətdir? Çünki sonradan müalicəsinə biz keçəndə bəzən həm həkimlərdə bu problem yaranır, müalicə, yəni orqan sallanmasını aradan qaldırır. Lakin mərkəzdə əsas mənşəyi nədən yaranıbdır? Daimi qəbizliyi olan xanımdır, bronxial asması olan bir xanımdır, xroniki öskürəyə məruz qalan bir xanımdır. Yəni, bunlar da aradan qalxmalıdır. Səbəbləri əslində çoxdur. O səbəblər də aradan qalxmalıdır ki, sonradan residiv baş verməsin. Yəni, eyni fon xəstəlik əgər xəstədə qalırsa, orqanı biz yuxarıya assaq da, qaldırsaq da belə, o fon varsa, daimi qarın daxili təzyiq yüksək olursa, o yenə də residiv verə bilər. Yəni, o yenidən üzə çıxa bilər o orqan sallaması. Ona görə burada bu nöqtədə mütləq bu xəstəliklərə xüsusi önəm verilməlidir, xüsusi diqqət yetirilməlidir. Doğrudur. Biz bayaq qeyd etdik ki, doğuşlardan sonra bu problem yarana bilər. Yəni, normal doğuşdan mı söhbət gedir, yoxsa keysəriyyə əməliyyatlarından sonra yarana biləcək? Təbii doğumdan sonra, yəni təbii doğum zamanı dölün doğum yollarından xaric təbii yollardan xaric olan dönəmində əlbəttə ki, Allah Taala qadınları ilə yaradıb ki, bir kiçicik bir uşaqlıq yolu genələrək böyük 3 kilo, 4 kilo çəkidə bir uşaqlar dünyaya gələ bilir. Yəni, o dərəcədə o genişlənə bilir. Uşaqlıq yolu genişlənir və sonradan yığılır. Amma bu travmatik bir doğuş olursa, ya iri çəkili bir dölüm, bəli, travmalar, cırıqlar düşürsə və ya epizotomiyalar o düzgün bərpa edilmirsə, artıq burada yırtıqlar yarana bilir. Fasiya yırtıqları deyirik biz buna. Bu yırtıqlar yarandıqda artıq o vagina uşaqlıq yolu tam yığıla bilmir. Uşaqlıq yolunda mı olur həmin yırtıqlar? Bəli, uşaqlıq yolunda çanaq dibi, müstəvisi, yəni bu çanaq dibi və uşaqlıq yolundan birbaşa əlaqəlidir. O fasiyalar əgər yırtılırsa, artıq orqanları saxlayacaq bir müstəvi qalmır. Bu, sırf uşaqlığı saxlayan bağlara tam bağlı deyil. Yəni, həm bağlar boşalır, həm də çanaq dibi boşalır. Biz qısa aradan sonra söhbətimizi davam etdirəcəyik. Diqqət edin, bu arada zənglərinizi də gözləyəcəm. Buyurun. Salam Yaşamağın bu dəfəki qonağı cərrah mama ginekoloq İlahə Qulyev olacaq. Qadınlarda orqan sallanması və qeyri-iradi sidik qaçırtmanın müalicəsindən bəhs edəcəyik. Həftə içi 5 gün İctimai kanalda biz sizinləyik.
Xoş gəldiniz, dəyərli izləyicilərimiz. Bu dəqiqədən itibarən bizi izləyirsinizsə, sağlam yaşamaqdasınız. İlahə xanım bizimlə bərabərdir. Dəyərli cərrah, həkim ginekoloqlarımızdan biridir. Və biz bugün kiçik çanaq orqanlarının sallanmasından və əlbəttə ki, sigit qaçırmalardan danışırıq. Odur ki, diqqətiniz bizdə olsun və əlbəttə ki, bizə zəng edə bilərsiniz. 404-1179 əlaqə nömrəmiz və bayaq biz xeyli bu problemlərin simptomlarından danışdıq, risk faktorlarına da istərdim toxunaq, daha sonra isə artıq başlayaq onun müalicə və əməliyyatlarından danışmaq. Risk faktorları yenə də bayaq sadaladığım kimi çəkli dölün doğulmasıdır, travmatik doğuşların olmasıdır və xroniki qarın daxili təzyiqi artıran xəstəliklər, xroniki qəbizlik, xroniki öskürək, obeziti, yəni piylənmə, tabagizm, siqaretdən istifadə və s. bunlar risk qrupuna aid pasientlər sayılır. Hansı əlamətlərlə özünü göstərir? Bəzən əlamətsiz ötüşür və ya gündəlik bir əlamətlər olur ki, xanımlar onu hiss etmirlər. Birinci, ikinci dərəcəli sallanmalar olduqda. Bu, ən əsas rastladıqları ağrıdır. Ağrıdır. Qarının aşağısında və bel nahiyəsində olan ağrılar. Və bu ağrılar səhər çağlarında çox az olur və gün irəlilədikcə, gün orta və axşama doğru bu ağrılar artır. Yəni, pasientlər deyirlər, doktor, ən çox belimdə, qarnım aşağısında ayağa vuran ağrılarım olur. Əsasən, günün ikinci yarısında, ya çox yeridikdə, çox gəzdikdə, bir ağır bir işlərlə məşğul olduqda bu ağrılar artır. Bu artıq birinci, ikinci dərəcəli sallanmanın əlamətləridir. Bütün bu birinci mərhələ olan sallanmalarda sidik qaçırma ilə müşahidə olunur, yoxsa olmaya da bilər? Orqan sallanması sidik qaçırma ilə müştərək yəni, bir yerdə də müşahidə oluna bilər və ya ayrı-ayrılıqda da müşahidə oluna bilər. Fərqli, bəli, fərqli. Yəni, eyni zonanın patologiyaları olduğuna görə eyni zamanda və ya daha çox travma hansı zonada olubsa, sidik çıxarıcı kanalın altında olubsa, burada əlbəttə sallamadan çox qadında sidik qaçırma problemləri üzə çıxır. İkinci əsas əlamətlər nədən ibarətdir? Qadınlardan ən çox belə tabu, qadınların kabusuna çevrilmiş və çox utanc hissiyatı yaşadıqları bir şikayətdir ki, bu şikayətlər də bizə çox müraciət edirlər. Çox belə şəxsi, özəl bir şikayətlər olur. Qaz qaçırma, uşaqlıq yolundan qaz qaçırma tipli səslərin gəlməsi. Bu nə ilə əlaqədardır? Uşaqlıq yolunun genişlənməsi, bu həmçinin uşaqlıq yolunun genişlənməsi artıq birinci, ikinci dərəcə sallanmaya səbəbdir. Uşaqlıq yolu çox geniş olduqda doğumlardan sonra, travmatik doğuşlardan sonra cinsi birləşmə zamanı içəriyə hava qaça bilir və qaz çıxarma səsli, tipli səslər... Əslində belə olmamalıdır. Bəli, əslində əlbəttə belə olmamalıdır. Qaz çıxartma tipli bir səslər uşaqlıq yolundan gəlir. Bu da əlbəttə hər iki partnera, həmçinin də xanımlarda çox diskomfort yaradır, özgüvən hissini azaldır və əlbəttə ki, cinsi həyatdan soyuyaraq hətta ayrılmalara belə gətirib çıxara bilir. Hətta, çox qəribədir. Və müasir günümüzdə, gündəmimizdə artıq öz daxili orqanlarını daha çox anladıqlarına görə mi deyim xanımlar və yaxud da daha müasirləşib, daha həkimə özlərini etibar edərək mi? Yəni, bu şikayətlərlə çox bizə müraciət edirlər və əlbəttə bunu demək istərdim ki, bunun müalicəsi var, bundan tutanmaq lazım deyil, sadəcə həkimdən kömək istəmək, yardım etmək, yəni hər zaman mümkündür. Bəlkə də yəni, bunun əslində bir problem olduğunu bilməyən xanımlar da var. Bəlkə düşünür ki, bu fizioloji bir normal bir prosesdir, yəni bu ola bilər. Bəli, öz taliləri, öz həyat yaşayış tərzləri kimi belə qəbul edən xanımlar var. Utancılıq keçirib, diskomfort yaşasa da belə bunu normal həyat dəyəri kimi qəbul edən xanımlarımız da var. Amma bunun əlbəttə müalicəsi var. Bu, vaginoplastika əməliyyatı ilə çox qısa bir müddətdə, 40-45 dəqiqəlik ərzində bir aparılmış bir əməliyyatdır. Uşaqlıq yolunun ön və arxa divarlarını toparlayırıq. Həmçin sidik səsi və düz bağırsaq sallanmalarının qarşısını almış oluruq, profilaktikası və ya müalicəsini etmiş oluruq və həmçin də xəstələrdə o qaz qaçırtma tipli uşaqlıq yolundan qaz səsi gəlməsi tipli səslərin tam aradan qalxır, xəstə xilas olmuş olur. Bu ikinci əsas əlamətlər artıq yuyunanda ələ qabarıqlığın dəyməsidir, şişkinliyin dəyməsidir. Bu artıq üçüncü, dördüncü dərəcəli sallanmalarda olur. Yəni, sırf sallanmam var deyə
xəstə, pasiyent artıq bizə müraciət edəndə bu xanımlarda artıq 3-4-cü sallanmaları biz. Yəni artıq daha, özləri o palpasiya ilə hiss edirlər ki, bu problem bundan yəni, da var. İrəliləmiş bir stadiyalarda, dövrlərdə gəlib çıxırlar. Ki, doktor, biz yuyunduqda, gigiyenik qaydalarımıza riayət etdikdə, yuyunan zaman əlimizə bir şiş dəyir, bir toxuma dəyir, nəsə əlimizə dəyir, gücənmə, güc gəlmə kimi, ağırlıq hissiyatı kimi aralıq nahiyəmizdə bir hissiyatlar olur, nəsə basır bizi. Bəli, bu tipli şikayətlərlə gəlirlər. Bu nədir? Bu artıq 3-cü, 4-cü dərəcəli sallanma deməkdir. Yəni, orqan, yəni bu zonada ən ağır orqan uşaqlıq sayılır. Uşaqlıq sallandıqca özü ilə bir yerdə divarları çəkir. Yəni, ön və arxa divarı, sidik kisəsini və düz bağırsağı dartır, özü ilə bərabər sallayır. Yəni, artıq bu 3-cü, 4-cü dərəcə sallanmalarda əllərinə dəyir. Yəni, bu sallanmanın dərəcəsini biz nə cür təyin edə bilirik? Artıq 3-cü dərəcə qızlıq zarı səviyyəsindən orqanın bir hissəsi çölə çıxmış olur, bir hissəsi. Və total sallanma, 4-cü dərəcəli sallanmalara da çox rast gəlir ki, burada orqan tam çöldədir. Yəni, uşaqlıq boynu yox, uşaqlıq cismi ilə bir yerdə tam artıq xarici çıxmış olur. Yəni, bu şəkildə. Əlbəttə, bu şəkildə bizə müraciət edəndə tamam başqa əlamətlər də olur. Əvvəlki, misal, birinci, ikinci dərəcəli sallanmalar deyir, doktor, ağrılarım var qarnımda, belimdə. Tez-tez az asidiyə getmələrim var. Hiss edirəm ki, sidiyə getmədə tam sidik isən boşalmır, qalıq sidik qalır. Doğrudur. Yəni, bu şikayətlərlə gəlirlər. Amma dördüncü dərəcəli total sallanma zamanı, xəstələr başqa şikayətlə deyilə sidiyə ümumiyyətlə çıxa bilmirik və ya böyük bayra, yəni biz düz bağırsaq sallanmasına aiddir, tamam çıxa bilmirik. Çünki nəyə görə? Orqan uşaqlıq yolundan çölə çıxıbdır. Hətta yolun qarşısını tutduğu üçün. Bəli, iki barmağımızla uşaqlıq yoluna bu orqanı itələməsək, biz sidiyə çıxa bilmirik. Uşaqlıq yoluna iki barmağımızla içəriyə salmasaq barmağımızı, yəni orqanı itələməsək öz yerinə, biz böyük bayra çıxa bilmirik. Günlərlə qəbizlikdən şikayətlənirlər. Günlərlə 3 gün, 5 gün böyük bayra çıxa bilmirik. Əlbəttə ki, ondan sonra əlavə fəsadlar da olur, çat yaranır. Yəni, digər problemlər də üzə çıxa bilir. Yəni, təcrübələndirən budur ki, birinci, ikinci mərhələdə ola bilər ki, tutaq ki, həkim müayinəsində olmayıb, bilməyə bilər. Çünki bu ağrılar müxtəlif səbəblərdən ola bilər. Bəli, soğuq dəymədən ola bilər, bağırsaqdakı olan bir iltihabi prosesdən ola bilər. Amma 3-cü və 4-cü mərhələdə və bir də yəni, qadın bunu hiss etməyə bilməz. Bu dərəcəyə çatdırmayaq, dəyərli xanımlar. Amma, Xədicə xanım, deyərdim ki, bu 3-cü, 4-cü dərəcədə dərəcə sallanması olan xanımlarımız çoxdur. Hətta bundan yaşayan xanımlar var ki, bu belə də olmalıdır. Yaş artıb, neçə uşaq dünyaya gətirmişəm, bu normalda belədir. Bunu qəbul edən xanımlar da var. Bəlkə də, mən ona hələ də bilgisizliklə. Bəli, amma demək istərdim ki, orqanı bu orqan daxildə yerləşəcək bir orqandır. Yəni, uşaqlıq və uşaqlıq boyunu, uşaqlıq yolunda yerləşməlidir. Bu xaricdə yerləşmə, Allah təala bunu içəridə yaradıbdır. Əgər bu çöldə yaranırsa, bu selilik işə sürtünür. Yəni, xaricə sürtünür, bu arasında, alt paltarında sürtünür və bunun üzərində artıq hüceyrələrdə də dəyişiklik edə bilir. Uşaqlıq boynu xərçənginə qədər gətirib çıxarda bilir. Hətta. Bəli, bu sallanma. Yəni, bu selilik işada çox salih xoralar yarana bilir uşaqlıq boynunun üzərində. Əslində, doğru deyirsiniz. Bəli, bunlar yəni, uşaqlıq boynu xərçənginə qədər gətirib çıxara bilir. Ona görə zamanında müraciət etməlidirlər. Yəni, əgər 6 aydan bir profilaktik müayinələrdə olarsa, heç bu hala gəlib çıxmaz və ya mən həmişə vurğuluyuram, qadınlarda kiçik çanaqda, qarnın aşağı nahiyəsi və bel nahiyəsində. Əgər bir xanımda bir ağrı varsa, onun birinci müraciət edəcəyi həkim, mütəxəssis, ginekoloq olmalıdır. Onlar öz problemlərini başqa həkimlərə deməyəm, birinci ünvanlanmalıdır ginekoloqlara. Çünki ən çox problemlər ginekoloji, yəni orqanlar üzərində, istər yumurtalıq kistası olsun, istər uşaqlıq miyoması olsun, istər orqan sallanması olsun. Yəni, bütün bunlar ginekoloji baxış, bu spesifik bir baxışdır. Biz ona altdan güzgü ilə baxırıq və s. Yəni, bunu başqa mütəxəssislər... Hər halda şikayətinə əsasən. Bəli, mütəxəssislər, başqa mütəxəssislər, sahə mütəxəssisləri baxa bilməz, yəni. Bunu baxıb, istisna etdikdən sonra artıq biz burada böyrək patologiyası, bağırsaq patologiyaları... Artıq siz yönəldirsiniz. Bəli, biz yönləndirməliyik. Yəni, əslində qalsa çox doğru söylüyorsunuz, amma hər zaman mən də izləyici tərəfindən, hər halda onları anlayaraq bu fikirləri söylürəm. Çünki bu şiddətli ağrı varsa, tutaq ki, yəni məndə belimdə ağrı varsa, yəqin ki, mən terapevtə müraciət eləyəcəm və yaxud da ki, bilmirəm, yaxında ətrafında tanıdığım, bildiyim bir həkimə. Amma ətrafımızda belə həkimlər yoxdursa, bizi yönəldən həkimlər olmalıdır. Misal üçün, əgər
böyrək nahiyəsində bir ağrım varsa və mən uroloqa gedib müraciət edirəmsə və onun sahəsinə aidiyyatı yoxdursa, o artıq bizi yönəltməlidir. Burada müştərək, yəni bu pay bölünməlidir. Həm izləyici, həm pasiyent, həm də ki, həkim. Əlbəttə ki, o yəni, təcrübəli olmalıdır ki, bilməlidir ki, bu pasiyent onunda yoxsa yox. Bilirsiniz, burada çox incə bir məsələ var. Sanki bəzən bir həkimin qəbuluna düşər-düşməz, o həkim onu gözləyirmiş illər boyu ki, yəni, xoş gəlib, səfa gətirmişsən. Mən səni heç yerə buraxmayacağım, özüm həll eləyəcəm bütün problemləri. Çox təəssüf ki, bax, bu yanaşma da hələ də aktuallığını saxlayır. Kiçik şanaq orqanlarında sallanmanız varsa, sidik qaçırmanız varsa, bugünkü proqramımızı diqqətlə izləyin, dəyərli izləyicilərimiz. Çox dəyərli həkim, ginekoloqumuz, cərrahımız bizimlə bərabərdir, İlahə xanım. Və önəmli mesajlar buradan ötürür sizə. Düşünürəm ki, bu simptomları özünüzdə hiss eləyirsinizsə, bunu sabaha bir günə saxlamağa dəyməz. Zamanında həkimə müraciət eləyək ki, bu boşalmış bağları, əgər şansımız varsa, əməliyyatsız onu bərpa edək. Yox, əgər yoxdursa, mən cərrah deyiləm, amma bu 5 il ərzində biz kifayət qədər bu mövzu ətrafında danışmışıq. Bilirəm ki, belə bir çətin, həyatı riskli bir əməliyyat deyil. Çox rahat və konfort şəkildə bir neçə problemi bir girişdə aradan qaldırmaq olar. Bayaq bir izləyicimiz var idi, zəng etmişdi bizə, Nargilə xanım. Söyləyir ki, 10 il bundan qabaq qız övladı bir qəza nəticəsində çanağını zədələyib. Amma çatam elə gəlibmiş. Bir övladı var həmin qızının, bəlli bir zaman, neçə il keçib fidan? Üzərindən, yox, onu söylədim, 5 il keçib ilk doğuşdan sonra növbəti uşağını dünyaya gətirmək istəyir. Bu, normal dünyaya gətirə bilərmi, yoxsa xüsusi bir hazırlıq mı lazım olacaq? Əlbəttə, onu artıq bir müayinədə biz dəqiqləşdirməliyik ki, onda sallanma var mı, yox mu? Yəni, çat dedikdə, yəni, qadın uroginekoloji zonada bir neçə yəni, tipli çatlar biz, yəni bağırsaq mı çatıdır orada, yoxsa sadəcə yırtılma mı olub ona çat deyir, yəni bunu araşdırmaq lazımdır. Amma bir övlad dünyaya gətiribsə, yəni əlinə bir qabarıqlıq dəymir, yəni orqan sallanma, üçüncü, dördüncü dərəcəli bir orqan sallanması izləmir və ya biz sadaladıq yuyunduqda əlinə bir şiş toxumasının dəyməsi, bir qabarıqlığın dəyməsi. Bu əlamətlər yoxdursa, çox güman ki, əlbəttə dünyaya gətirə bilər. Sadəcə olaraq, yenə öncədən bir ginekoloji baxış keçirtməsinin çox önəmi var, çox böyük faydası var. Doğrudur. Bir də bu problemdən sonra bir uşaq dünyaya gətiribsə, demək ki, Allahın köməkliyi ilə və bizim peşəkar həkimlərimizin nəticəsində, səyi nəticəsində inşallah ki, o arzusunu da qovuşar. Biz davam edək, telefon zəngimiz var mı? Aha. Birazdan qoşacaq o zaman, biz söhbətimizi davam etdirək, kiçik çanaq orqanlarının sallanmasından danışırıq və bununla yanaşı, əlbəttə ki, sidik qaçırmadan danışırıq. Bir maraqlı bir sual var, biz madam ki, bayaq söylədik ki, doğuş zamanı, əlbəttə ki, dölüm böyüyündən asılı olaraq yırtıqlar ola bilərmi, təbii ki, ananın da bu stres vəziyyətində. O anda bəlkə də düşünməz də, amma sonradan fikirləşər ki, kaş ki, bax, o doğuş zamanı elə vagina plastikanı da mən etmiş olaydım. Ümumiyyətlə, bu nə qədər aktualdır, bu nə qədər doğrudur? Bu tipli müraciətlər bizə çox olur ki, doktor, doğum əsnasında vagina plastika əməliyyatı bizi icra edin. Amma mən buradan üzümü tutub izləyicilərə demək istərdim, həmçin sizə demək istərdim ki, doğum prosesi elə bir prosesdir ki, bu uşaqlıq yolu, yəni doğum dönəmində doğuşa qədər əlbəttə hazırlıq var bədəndə 9 ay. Uşaqlıq yolu elastikliyi çox artır ki, uşaq dünyaya gələ bilsin. Yəni orada 3-4 kilo uşaq keçə bilsin. Və doğuşdan sonraki 3-4 gün ərzində hələ bu uşaqlıq yolu yığılmağa başlayır. Yəni bu uşaqlıq yolunun özünün konstitusional quruluşu bu belədir. Və doğum bitər-bitməz. Əgər biz orada bir vagina plastika əməliyyatı icra edəriksə, o vagina plastika əməliyyatı o dediyimiz effektdə ola bilməz, mümkün deyil. Çünki biz onun düzgün olaraq nə qədər kəsilməlidir, nə qədər götürülməlidir, nə qədər aradan qaldırılmalıdır, o genişləmiş hissə ki, əvvəlki vəziyyətinə qayıtsızdır. Biz onu dəyərləndirə bilmərik. Bu bir. İkinci məsələ isə doğum zamanı bütün xanımlarda çanaq dibi və uşaqlıq yolu damarları çox genişlənmiş olur. Yəni, kalibrları çox kiçik bir kapilyarlar böyük kalibrda olurlar. Yəni, burada doğrudan da arzuladığımız, yəni protokollara uyğun bir vagina plastika əməliyyatı icra etmiş olarıqsa, çox böyük, massiv qanamalar ola bilər. Ona görə bu sırf
əks göstərişdir. Dünyanın heç bir yerində doğum bitər-bitməz vaginoplastika əməliyyatı icra edilmir. Aha. Vaginoplastika əməliyyatını icra edilmə vaxtı var ki, bu mütləq şəkildə ən azından zahlıq dövrü bitməlidir. Yəni, kiçik çanaq yığılmalıdır. Təxminən neçə aydan sonra bu? Ən azı 42 gün bitməlidir. Aha. 40-42 gün bitdikdən sonra, əgər xanım çox arzuluyursa, artıq burada ginekoloji baxış keçirib, əməliyyata göstəriş vermək olar. Çünki ilkin yığılma, uşaqlıq yolunun vurgulamaq istəyirəm ki, ilkin yığılma dövrü 4-5 gündür. Yəni 4-5 gün ərzində bu uşaqlıq yolu yığılır, normaya yaxın dönəmə çatır. Və 40 gün ərzində isə tam əvvəlki qaydasına, artıq doğum dönəmində hansı hissə partlayıb, hansı hissə yırtıq alıb, fasiyə yırtığı baş verib, hansı doğrudan da genişlənmə var, biz bunu artıq bir ayın tamamında tam təsdiqləyə bilərik, son görüntüsünü, son vəziyyətini ala bilərik. Son vəziyyətini. Ona görə də doğum bitər-bitməz vaginoplastika deyə çox israr edirlər. Yəni, bunu mən məsləhət görmürəm. O, həm düşünür ki, onsuz da bu travmanı hal-hazırda yaşayıram. Bəzi düzgün anlamırlar. Məsələn, epizotomiya əməliyyatı. Əgər doğumu asanlaşdırmaq üçün biz epizotomiya əməliyyatı icra edirik, bir kəsi aparırıq ki, cırıqlar baş verməsin, spontan cırıqlar. Səliqəli şəkildə kiçik bir kəsi aparırıq ki, həm döl travma almasın, həm də ananın çanaq dibi travma almasın. Onu biz kosmetik və estetik baxımından gözəl də bərpa edirik doğum dönəmində. Biz davam edəcəyik. Aha. Telefon xəttimizdə bir izləyicimiz var. Alo, hər vaxtınız xeyir olsun. Buyurun, xanım, eşidirəm sizi. Salam, Xanım. Salam, salam. Həkiminizi də salam deyirəm. Biz də sizi salam deyirəm. Mənim sualım, konkret sual verə bilmirəm sizə. Belə, məndə məsələn, sidikatizma halları olur. Yəni, daha üzü üstə uzananda yatmaq, üzü üstə uzananda da olur o hal. Nəsə, elə mən narahat edir. Bilmirəm, bu yəni, çanaqdakı o zəifli əzərlərin boşalması ilə əlaqədardırmı? Bu hansı nahiyələrə, ayağa ağrı verə bilərmi? Təxminən neçə yaşınız var? Biz onsuz da sizi görmürük. 52 yaşım var. 52 yaşım var. Həkim də biraz artıqdır, onda qeyd edeyim ki. Bir də yoxlanmışam, həkim deyir ki, sizdə miyomatoz var. Miyomatoz da deyir ki, yaşla əlaqədar keçib gedən şeydir, elə deyirlər mənə. Postum, sadəcə onun haqqında məlumat almaq istəyirdim. Görün, bu yəni sidik qaçırtma beləmi, ya çanağın içindəki o oynaqlara mı, ayağa, hansına iyiyə ağrı verə bilər, onu aydınlaşdırmaq istəyirdim. Bir də sual verə bilərəm, ikinci bir sual. Buyurun, buyurun. Hə, bir də qızımın 26 yaşı var, aha, onda da menstruasiya çox zəif olur. Çox zəif olur. Yəni ki... Yəni gün etibarilə mi zəif olur? Yoxsa... Necə? Gün etibarilə, tutaq ki, 3 gün mü olur, 2 gün mü olur? Yox, bunu mu nəzərə tutursunuz? Yoxsa ümumiyyətlə disfunksiyası bu var? Vaxt gecikir, onda elə bir başlayana qədər az-az, kiçik-kiçik nəsə bir hissə olur. Sonra başlayır, 2 gün, 3 gün olur. Bu da biraz antidepresantlar qəbul edir. Çox güman ki, elə hesab edirəm ki, ondan əlaqədar, yəqin ki, həkimin də onu özü ətrafını məlumatlandırır. Çox xahiş edirəm, biraz ətrafını çox sağ olun, təşəkkürümü bildirəm. İki sualımız var. Bəli, suallara görə təşəkkür edirəm. Birinci sualı sırf bizim bugün bəhs edəcəyimiz mövzuya doğrudur, aiddir. Elə o sualla əlaqədar sidik qaçırtmaya keçid vermək istərdim. Bayaqdan sallanmadan biz danışırıq, doğrudur, xanımın verdiyi sual elə sırf bizim mövzunu əhatə edən bir sualdır. Sidik qaçırtma. Sidik qaçırtmanın bir neçə növləri var. İndi xanım dedi, uzanıldıqda məndə sidik qaçırtma olur. Biz sual vermədik. Bəlkə də öskürəndə də ola bilər. Bəli, askıranda, öskürəndə, güləndə, əyləndə mi sidik qaçırtmamız var mı ya yox? Və ya təcili olaraq sidiyə getmək hissiyatı yaranır və sidiyimizi saxlaya bilmirik. Bu tamam başqa bir növdür. Və bunlar müştərək də rast gəlinə bilir, bir yerdə rast gəlinə bilir. Bunlar sidik qaçırtmanın müxtəlif növləridir. Müxtəlif növləridir və müxtəlif müalicə üsulları var. İndi ona bir keçid almaq istərdim. Amma qaldı ki, ağrılar olur oynaqda, çanaq dibində və beldə. Sidik qaçırtma halları əlbəttə ağrı verə bilməz. Yəni, ola bilər ki, orada paralel olaraq orqan sallanması da var. Çünki biz bunu müştərək çox zaman görürük. Paralel olaraq həm orqan sallanması və həm də sidik qaçırtma. Onu demək istərdim ki, müalicəsi var. Yəni, müraciət edərsə,
yəni kömək göstərə, köməklik göstərə bilərik. Əlbəttə, hər halda bir izlənməlidir, sizin anamızın toplamalıdır, bəlkə qarşı bir sual verir. Amma ikinci sualına cavab olaraq ki, qızında belə anladığım qədər aybaşı həm gecikir, həm də miqdarı azalıbdır. Bu, əlbəttə ki, hormonal pozunluqla əlaqədar. Amma antidepresantlar qəbul edir. Bəli, hormonal pozunluqla əlaqədar. Bəs necə antidepresantlar, bəzi nevroloji preparatlar var ki, neuroleptiklərdir, antidepresantlardır. Bunlar qanda prolaktini artırır. Yəni, gipofiz vəzində ifraz olunan prolaktin hormonu var ki, bu laktasiya dövründə süd verən xanımlarda olur. Süd verən xanımlar aybaşı görmürlər. Nəyə görə görmürlər? Prolaktin yüksəkdir, ona görə görmürlər. Həmçinin bu preparatlar da hipofiz vəzində prolaktini artırır. Və artırdığına görə də aybaşı ləngiməsi, miqdarının azalması kimi pozunluqda gətirir. Bunu korrekt etmək mümkündür, deyilmi? Əlbəttə korrekt etmək mümkündür. Gələcəkdə yeni ana olma şansı olmalıdır mı? Mümkündür, çox sadə. Yəni, çox bəsit bir onun müalicəsi var. Nə gözəl. Bir dərmanla biz onu aradan qaldıra bilirik. Hətta, nə gözəl. Yəni, İmkanınız varsa, buyurun, yaxınlaşın. Hər halda düşünürəm ki, hər iki məsələni rahatlıqla çözə biləcəksiniz. Bizim dəyərli İlahə xanım sizə yardımcı olacaq. Buyurun. Sidik qaçırtmanı, onu xanıma biraz daha geniş məlumat vermək istərdim. Sidik qaçırtmanın iki əsas biz növünü rastlayırıq. Stres tip sidik qaçırtmalar var. Bunu xanımlar çox zaman səhv salırlar ki, biz stres olanda mı sidik qaçırtmamız baş verir? Xeyr, bu qarın daxili təzyiq artdıqda, yəni asqıranda, öskürəndə, güləndə, amma artıq ağır hallarda, yeridikdə, əyildikdə belə sidik qaçırtmalar baş verə bilir. Bu nə ilə əlaqədardır? Sidik kisəsi və sidik kisəsi sonra sidik çıxarıcı kanal var. Bu kanalın altında birləşdirici toxuma, zəifliyi, və ya atrofiyası və ya olmaması baş verərsə, qadında artıq qarın daxili təzyiq artdıqda avtomatik sidik kisəsi daxili təzyiq də artır ki, bu da sidiyi artıq saxlaya bilmir, sidik xaricə məcbur olaraq çıxa bilir. Bunun müalicəsi çox sadədir, bəzən xanımlar utanırlar bunu deməyə və elə bilirlər, müalicəsi yoxdur, bu həyat tərzidir onlar üçün, yəni bu, onun taleyidir. Lakin belə deyil, bunu 15 dəqiqəlik bir əməliyyatla bu tam aradan qalxır, belə uğurlu, nəticəli pasiyentlərimiz həddən artıq çoxdur. Hətta deyilər, doktor, bu möcüzəvi bir əməliyyatdır, qonşumu gətirmişəm, qohumu gətirmişəm, mənə eləmişsiniz, onu da eləyin. Yəni, bu şəkildə, yəni bir lent, belə deyək, eldində bir lent. Bir torlardır, elə mi? Bir torlardır, xüsusi torlardır ki, sidik çıxarıcı kanalın altında o defekt zona, hansı ki, o birləşdi toxuma müəyyən səbəblərdən yoxdur. Yəni, onu əvəzləyən, bəli, o toru biz asırıq, 15 dəqiqə ərzindədir və xəstə artıq sabahsı günə durur, gəzir, evinə gedir və sidiyini də saxlayır. Həmən də artıq o problemi aradan qalxır. Həmən aradan qalxır. Əlbəttə, bu əməliyyatdan sonra 2 ay ərzində pasientlərə biz müəyyən məsləhətlər veririk ki, onları riayət etməlidir. Yəni, misal üçün, nə etməlidirlər? Ağır qaldırmalıdır. Ağır iş görməməlidir, idman tipli, yəni pres əzələləri yığa biləcək. Yəni, qarın daxili təzyiqi artıracaq, bəli, hərəkətlər etməməlidir. Çünki o torlar 2 aya sorulur. 2 aya sorulduqdan sonra artıq bir problem yoxdur. Yəni, əgər 2 ay ərzində o hərəkətləri edərsə, tor düşə bilər. Yəni, əməliyyat əsnasında bərkidilmiş tor gərginliyi azala bilər. Məlxan, tutaq ki, bax, bunun fonunda əməliyyat onsuz da artıq planlı şəkildə nəzərdə tutulur, elə deyilmi? Bəli, bəli. Hər ehtimala qarşı bu kiçik çanaq orqanlarının sallanmasını da qarşısına almaqdan ötürü həmin tordan hər ehtimala qarşı belə deyək də bu əməliyyatı da etmək olmazmı ki, gələcəkdə bu problem yaranmasın? Biz bu əməliyyatı sırf gələcəkdə profilaktik məqsədlə yox, müalicəvi məqsədlə yerinə yetiririk. Hə, yəni olar yəni, əgər xəstədə orqan sallanması və ondan əlavə sidik qaçırtma problemi varsa, mütləq orqan sallanması aradan qaldırıldıqda istər orqan saxlayıcı, istər orqan çıxarıcı, istər laparoskopik üsulundan eləsək və ya vaginal üsulundan əməliyyat icra edirik biz. Yəni, bu əməliyyatları icra etdikdə əlavə o torlar da yerinə yerləşdirilir. Amma burada, yəni, tutaq ki, kiçik çanaq orqanlarının sallanması hələ müşahidə olunmur. Bəli. Amma sırf sidik kisəsində var. Belə hallar da ola bilir. Yəni, bunu qarşısını almaqdan ötürü. İzolə olunmuş sidik qaçırtmalar biz deyirik. Varsa, əməliyyata göstərişdir. Yox, əgər yoxdursa, biz onu profilaktik qoymuruq. Sadəcə olaraq idman tipli hərəkətlər, bayaq dediyim, kegel egzərsizləri edirsiniz. Bəli, onları məsləhət bilirik. Və onu da söyləyək ki, yəni, dəfərlərlə biz bu mövzu ətrafında danışırıq deyindir. Hər halda aramızda yəqin ki, bu əməliyyatları keçirmiş olan qadınlarımız var. Yad cismin olduğunu da hiss etmirsiniz. Yəni, artıq bəlli bir zamandan sonra artıq müəyyən toxumalar həmin o torların da üzərini örtərək sanki öz... İki ay ərzində
ərzində o torlar fibrozlaşır, yəni sorulur, insan toxumasına çevrilir. Kapilyarlar yaranır. Heç bir diskomfort hissi yaranmır. Heç bir diskomfort hissi yaranmır. Yəni, və ən əsası, bax, o bəladan qurtuluruq. Bəli. Yəni, sidik qaçırmaya artıq son demək mümkündür. 15 dəqiqə ərzində. Ay, nə gözəl. Yeri gəlmişkən, əməliyyatın özü necə icra olunur? Ümumi anesteziya altında mı, yoxsa bölgəni sadəcə olaraq yerləşdirirsiniz? Bu, əsasən regional anesteziya, regional, yəni buna spinal epidural anesteziyalar deyirik. Patient özü oyaq olur, qurşaqdan aşağı keydilir, eynən kesəri əməliyyatında nəcür oyaq olursa, eynən də bu əməliyyatlarda ayıq şəkildə əməliyyatımızı icra edirik, torlarımızı yerləşdiririk və xəstə özü oyaq olduğuna görə bu torların bərkidilməsi kontrol altında olur. Yəni, xəstəyə öskürmə təklif edirik, sidik kisəsi doldurulandan sonra o öskürdükcə biz o toru bərkidirik. O səviyyəyə qədər ki, xəstə artıq möhkəm öskürür və heç bir sidik qaçırtması yoxdur. Yəni, həmən artıq qaldırdıqdan sonra bunu hiss edir. Bəli, artıq əməliyyatın gedişində sadəcə o əməliyyatlar efirdə verilə bilmədiyinə görə elə bir zonadır. Yəni, biz o əməliyyatları canlı canlı... Biz onsuz da bugün yetərincə bizə məhrəm olan məsələlərə toxunduq. Çünki bayaq da dəyərli rejissorumuz Fidan xanım söylədi ki, xanım adını çəkmək istəmədi. Çox maraqlı bir məsələdir ki, əslində bu tibbi proqramdır və biz burada təkcə qadınlar deyil, yəni əks cinsin nümayəndələrində olan, ümumiyyətlə sağlamlığımızla bağlı olan məsələlərə toxunuruq. Burada utanılası bir şey yoxdur. Birinci, bizə zəng edən izləyicilərimiz, biz onsuz da onların simasını görmürük. Sadəcə olaraq, hörmət əlaməti olaraq adlarının çəkilməsini mən tərəfdarıyam. Mən də sevmirəm, bəzən bizə izləyicilərimiz zəng edib, mənə sadəcə olaraq xanım deyə müraciət edirlər. Mənim adım var və çox da gözəl bir addır düşünürəm. Ona görə, bizə zəng edən insanlar heç narahat olmayın. Yəni, tutaq ki, Səbinə, Aidə, Aysel və yaxud da ki, digər adları səsləndirsək belə, bu heç bir xəbər vermir sizin haqqınızda. Ən əsası odur ki, zəng edin, utanmayın. Çünki bu sizin sağlamlığınızdır. Hətta bir addım daha öndə olursunuz. Nə üçün? Yəni, ən əsası bu şikayətləri gedib həkimə söyləmək üçün bəlli bir miqdarda pul ödəmiş olursunuz. Elə deyilmi? Elədir. Bu konsultasiyanı biz sizə həm canlı-canlı burada səsləndiririk, müqavirində heç bir şey almırıq və ən əsası öz probleminiz haqqınızda az da olsa bir məlumatınız olur. Odur ki, dəyərli izləyicilərimiz, hər zaman sizin zənglərinizi gözləyirəm. Düşünürəm ki, bugün çox maraqlı mövzu alındı, çox önəmli məsələlər ətrafında danışdıq. Mən yenidən sizinlə görüşmək istəyirəm, İlahə xanım. Ümidvaram ki, növbəti verilişdə başqa bir mövzu. Bu qədər dəyərli izləyicilərimiz, sabah. Çox dəyərli izləyicilərimiz, yenidən inşallah Allah qismət elərsə bərabər olacaq və bu mövzular ətrafında danışacaq. Sonda Karin Milina təşəkkürlərim olacaq, estetik gözəlliyi salonuna təşəkkürlərim, dostum Vüqarma. Sizə dəyərli izləyicilərimiz, yaxşı ki varsınız. Sizə özünüzə də uğurlar arzulayıram, müvəffəqiyyətlər, yenidən görüşmək ümidilə. Bugünlük sizinlə vidalaşacağım, özünüzə yaxşı baxın, yediyinizə, içdiyinizə diqqət yetirin, hər şey yaxşıdır. Özümüzə qapanmayaq, həyatı sevək və bir-birimizə dəstək olaq. Bu qədər. Görüşərik, sağ olun.